burada çox gözəl məruzələr oldu və çox məsələlər açıqlıqla bağlı çatdırıldı. Çox maraqlı idi. Bir çox məsələlər ilk dəfə idi. Xüsusən truverlər və aşıqların müqayisəsi, trubadurlarla ozanların, aşıqların müqayisəsi məsələsi ilk elmi tədbirdir ki, ortaya gəlib. En fait, les interventions étaient très intéressantes, surtout au point de vue de cette comparaison qui a été faite entre les troubadours et osans et trouvères et achugues. C'est la première fois qu'une telle comparaison se fait dans un colloque scientifique. Donc, c'était très intéressant pour nous. Bugün dünya elədir ki, şərq və qərb dəyərlərinin biri-birinə yaxınlaşması, biri-birindən oxşar tipolojik bənzərlikləri və vahid bir istiqamətə getməsi mühüm yer tutur. Dans ce monde d'aujourd'hui, il est très important qu'on puisse voir ces similarités, convergences, proximité des idées et des valeurs entre l'Orient et l'Occident, et retenir les conclusions et les leçons. O anlamda truver sənəti və ozan aşıq sənətini daha çox birləşdirən tərəflər nədir, oxşar tərəflər nədir, fərqliliklər nədə görünür. Bu istiqamətdə bir başlanğıc tədqiqatlar gedir. Çox böyük, uğurlu elmi nəticələr gələcəkdə ortaya gələcək. Alzas Universitetinin də bu yöndəki fəaliyyətini çox təqdir edirik. İnşallah Azərbaycanda, Bakıda da biz bunu davam etdirərik. C'est très important qu'on puisse faire cette analyse de similarité, proximité de l'art de trouvère et d'achug, et parler aussi de petites différences qu'on peut voir entre ces deux arts. Et j'apprécie vraiment beaucoup toute activité de l'Université de Haute-Alsace dans ce domaine, et je pense qu'on aura des résultats bientôt de cette comparaison et d'analyse. Et je promets de ma part de continuer ça à Bakou, en Azerbaïdjan. Bugün Fransa və Azərbaycan dövlətləri arasındakı elmi, mədəni əlaqələrin günbəgün inkişaf etməsi bu inamı gücləndirir. Donc j'ai une foi que ce travail va continuer parce que grâce aux relations entre la France et l'Azerbaïdjan dans tous les domaines, y compris recherche scientifique et coopération culturelle. O anlamda qərb və şərq kontekstinin daha da böyüməsi və daha uyğun, daha bəşəri tədqiqatların, humanist addımların atılması çox vacibdir, yaxşı elmi nəticələr verəcək. Il est très important que cette analyse et recherche scientifique se mènent, parce qu'ils vont nous permettre d'avoir cette idée de proximité, de similarité de l'Orient et de l'Occident, et d'arriver aux valeurs et de comprendre que les valeurs sont universelles et humanistes et partout pareil. Fransa tarix içində də şərq üçün həmişə belə bir örnək olub. Bizim mədəniyyət həmişə Fransaya doğru yönəlib və xüsusi bir maraq göstərib. Bugün Fransanın da yeni marağı bizə göstərməsi çox xoşdur. La France a eu toujours une place importante pour, on va dire, le monde oriental dans le domaine culturel. Et nous avons toujours beaucoup apprécié la France et nous avons étudié la France. Et c'est intéressant que maintenant la France s'intéresse à nous, à notre culture. Mən məruzəm əsas epik tradisiyonun, epik ənənənin Azərbaycan aşıqlarında hansı vəziyyətdə olması və zaman içində onun qərb arealından trubadur, truver, Bartların yaradıcılığındakı bənzərliklər, oxşarlıqlar üzərində durulacaq. Donc mon intervention est sur la traduction de l'épopée chez les achugues azéris
Et après, son évolution dans le temps et les comparaisons, les similarités avec l'art de troubadour et trouvère de l'Occident. Özünün geniş əhatəli sinkretik fəaliyyətini musiqiçi, söyləyici, aktyor, müğənni, şair, rəqqas və sair keyfiyyətlərini Azərbaycan aşıqları daha çox dastan, epos ifaçılıq zamanı ortaya çıxara bilmək imkanında olurlar. Qədim türk epik ənənəsinin aşağıdakı daşıyıcıları olan Ozan, Baxşı, Yırçı, Olonxoçu, Jomoqçu, Manasçı, Jırav, Akın və başqa sənətkar tiplərinin Sibir, Altay, Türkistan, Orta Asiya, Ural boyu, Qafqaz, İran, Anadolu və Balkanlar boyunca yayılmış nəhəng etnocoğrafi məkandakı fəaliyyətləri bugünkü aşıq epik ənənəsi ilə yaxından səsləşir. Türkmənistan, Azərbaycan və Anadolu folklor arealındakı qədim Oğuz tayfalarına məxsus olan Ozan və Baxşı epik ənənəsi 16-17-ci əsrlərdən etibarən aşıq və baxşılar tərəfindən davam etdirilməkdədir. Aşıq epik ənənəsinin Qafqaz, İran və Anadoludakı müasir mənzərəsi biri-birindən kəskin şəkildə ayrılmır. Onların ümumi səciyyəsi demək olar ki, çox yaxındır. Genetik sələfləri olan Şaman, Ozan, Baxşılar kimi aşıqlar da istər Şərq, Asiya, məsələn Hind ostadları, istərsə də Qərb, Avropa folklor sənətkarları ilə, o cümlədən də onların sinkretik fəaliyyəti, epik təhkiyə tərzi, teatral təqdimat manerası və musiqi alətində özünü müşayiət yolu ilə mahnı ifaçılığı ilə tipoloji oxşarlıqlar içərisindədir. Tarixin müxtəlif dönəmlərindəki ticari, iqtisadi əlaqələrin bu və ya digər şəkildə fəallıq kəsb etməsi, xüsusən Hun Atilla hökmranlığı dönəmindəki birbaşa kontakt ilişkilər, şübhəsiz ki, bu sənət tiplərinin, eləcə də onların repertuarına məxsus süjet, motiv, obraz və digər ünsürlərini, o cümlədən də ifaçılıq manerası prinsiplərinin, melopoetik elementlərin biri-birindən digərini adlaması üçün münbit zəmin rolu oynamışdır. Bu proses bütün hallarda qarşılıqlı fayda götürmə münasibətləri kimi ortaya çıxmış və mədəni tarixi inkişafda misilsiz əhəmiyyət kəsb etmişlər. Qərb arealına məxsus olan Avropa musiqiçi folklor sənətkarlarının Truver, Trubadur, Rapsod, Menestrel, Ayet, Bard, Kobzar və başqalarının istər ifaçılıq manerası, istərsə epik repertuarının səciyyəsi baxımından Ozan, Baxşı, aşıq mədəniyyəti ilə heç də bir mənalı şəkildə təsadüfi tipoloji uyğunluq sayıla bilməz. Qədim epik ənənə daşıyıcıları olan Kelt dastanları, saqalar, Nibelunglar haqqında nəğmə, xüsusən də Beowulf dastanı ilə qədim türk qəhrəmanlıq eposlarının, xüsusən də Dədə Qorqud dastanının bir çox aspektdən, o cümlədən də poetik ruh və mifoloji epik sistem baxımından doğuma yaxın bir ahəng üzərində olması ciddi perspektiv araşdırmalara ehtiyacın olmasından xəbər verir. Bu tarixi mədəni münasibətlərin təkcə bir faktı kimi onu qeyd etmək yerinə düşər ki, ümumən türk folklor arealında, o sıradan da Azərbaycan epik ənənəsində Qərb-Avropa anlayışı böyük əksəriyyətlə Frəngistan, Fransa, Qərbli Avropalı obrazı isə Frank, fransız sözləri ilə ifadə olunur. Bir sıra nağıllarda, o cümlədən aşıq dastanlarında əsərin qəhrəmanı bir çox ölkələr gəzib dolaşaraq Frəngistan məmləkətinə də gedib çıxır. Hadisələr burada Frank padşahının sarayında cərəyan edir. Türk Şərq sarayına Frəngistan padşahının sarayından elçilər gəlir və s. Mən bu faktı, bu yöndəki gələcək tədqiqatlara ipucu vermək üçün söz gəlişi xatırlatdım. Yenidən mətləbə qayıdıb. Frəngistan tərcümədə var orada o zaman. Azərbaycan, yəni təsadüfi deyil ki, nə Almanya, nə İspanya yox, məhz Frəngistan və Frank, Fransa var. C'est intéressant qu'on ne parle pas dans nos épopées et contes de l'Allemagne, de l'Espagne, mais on parle de la France. Fransa, Frank. Croisade qui fait ça. Croisade, Haçlı yürüyüşlerine sebebinden geldi.
Yox, həm də Fransa ümumiyyətlə Avropanın mədəniyyət mərkəzi kimi, simvolu kimi götürülübdür. Non, aussi parce que la France a été considérée comme un Symbole. symbole culturel de l'Europe. O cür. Et on appelait l'Europe Firengistan, la France. Azərbaycan aşıqlarının epik repertuarı bütövlükdə Türk-Oğuz arealında olduğu kimi əsasən dastanlardan ibarətdir. Dastanlardan əlavə buraya müəyyən aşıq şeirlərini şərh etmək məqsədi daşıyan əhvalat və rəvayətlər də daxildir. Aşıqlar saz söz məclisində əhvalı yüksəltmək, dinləyici auditoriyasının yorğunluğunu aradan qaldırmaq üçün çox saylı lətifə, replika və gülməcə rəvayətlərdən də epik mətn kimi istifadə edirlər. Aşıq epik ənənəsi tarixi köklərini Ozan sənətinə məxsus olan oğuznaməçilik, bahadırlıq, qəhrəmanlıq, cəngavərlik ruhunun təbliğ və tərənnümü üzərində qurmuşdur. Mən dedim, Truverlərdə, Trubadurlarda da 12-13-cü yüzilliklərdə əsas qəhrəmanlıq, cəngavərlik, şevalye, kurtuaz poeziyası idi. Eyni şəkildə Ozan Aşıq da başlanğıcında sırf cəngavərlik, qəhrəmanlıq motivləri üzərində idi. Bunu tərcümə edim. Comme je l'ai souligné hier, dans l'art troubadour et trouvère, c'était surtout les épopées qui parlaient des qualités de chevalier. Donc c'était la poésie courtoise parlant des chevaliers. C'était la même chose pour l'art d'Ozan et le début de l'art d'Aşık. Ozan oğuznamələri əsasən qədim türk bahadırlarının döyüş, savaş hünərindən bəhs etsə də, həmin mətnlərdə romantik məhəbbət macəralarını əks etdirən epizodlara da müəyyən yer verilmişdir. Aşıq epik ənənəsi bu keyfiyyəti Koroğlu eposunun sivmasında davam etsə də, 16-17-ci yüzilliklərdən etibarən epik mətnlərdə rəmzi, məcazi məhəbbət mövzusunun fəallaşaraq ön plana keçdiyi görünməkdədir. Aşıq sənətinin Ozan sənətini əvəz eləyərək, onun yerinə ayrıca folklor sənətkarı kimi meydana çıxdığı dövrlərdə, yəni 15-17-ci əsrlərdə sözü gedən epik repertuarda fərq yaranmağa başlayır. Onu biraz da izah elə ki, 15-17-ci yüzilliklərdə Ozan sənəti sıradan çıxır, yerinə aşıq sənəti gəlir və epik repertuarda qəhrəmanlıq motivlərinə nisbətən rəmzi, məcazi, ilahi eşq dastanları ön plana keçir. Biraz izah edirəm. Je veux souligner qu'à partir du 15e siècle, entre 15e et 17e siècle, l'art d'Aşık commence à disparaître. Donc les épopées parlant des chevaliers, donc cette poésie courtoise commence à disparaître et l'art d'Aşık, le vrai art d'Aşık, parlant de cet amour divin, symbolique, métaphorique, amour au Créateur, commence à prendre une place beaucoup plus importante. Sufi dərviş mədəniyyətindən doğan və oğuznaməçi ozanların yerini alan haqq aşiqləri, ilahi eşq aşiqləri, vəhdət-i vücud, Allaha qovuşmaq fəlsəfəsinin daşıyıcıları kimi fəaliyyət göstərərək dini təriqət mərasimlərində və el məclislərində həmin yöndə təbliğ tərənnüm həyata keçirmək yolunu tutmuşlar. Bu səbəbdən də onların oxuduqları poetik və söylədikləri epik mətnlərdə təsəvvüf, sufi simvolikası mühüm yer almışdır. Həmin dastanlar zahirən sevən, aşiq və sevilən, məşuq arasında məhəbbət macərasından bəhs etsə də, burada böyük əksəriyyətlə haqq aşığı, aşiq və onun vəhdətə, vüsala çatmağa can atdığı sevgilisi məşuq, simvolik obrazlar olaraq rəmzi, məcazi anlam daşıyır. Aşiq, haqq aşığı, yuxuda ikən müqəddəslərdən biri, Həzrət Əli, Nurani Dərviş, Qırxlar Piri və s. tərəfindən ona buta, nişan, hədəf, məqsəd verilmiş pəriyə, ilahi eşqə, rəmzlə çatmaq üçün hər cür imtahan və çətinliyə tab gətirir. Orta əsrlərdə yaradılmış Qurbani və Pəri, Abbas və Pəri, Seyidi və Pəri, Qərib və Şəhsənəm, Tahir və Zöhrə, Novruz Qəndab, Abdullah və Cahan sırasında olan
dastanlar məhz bu sistem üzərində qurulmuşdur. Xatırladaq ki, Avropada yaranmış Tristan və İzolda kimi romantik məhəbbət dastanlarında gerçək məhəbbətin tərənnümü əsas yer alsa da, ortaçağ aşıq dastanlarında təsəvvüf simvolikası, rəmzi məcazi mahiyyət qabarıqdır. Baxmayaraq ki, bəzi dastanlarda Əsli Kərəm, Valeh və Zərnigar, Məsum və Diləfruzda sırf gerçək məhəbbətdən danışılır. Yəni, biz ortaçağ Avropa dastanlarına baxdığımız zaman, istər Fransada, istər Almaniyada, istər keltlərin, ingilislərin arasında, ya İspanlarda, burada daha çox gerçək məhəbbəti görürük. Amma şərq arealında sembolik məhəbbət özünü Si on göstərir. regarde la tradition d'épopées au Moyen Âge en Europe, les épopées parlent plutôt de l'amour réel entre un homme et une femme, tandis qu'en Azerbaïdjan, dans la même époque, les épopées parlent de l'amour divin. Mais il y a quelques épopées qui parlent aussi de l'amour réel. Merci beaucoup. Azərbaycan aşıqlarının dastan repertuarının əhatəsi təqribən 100 dastandır. Onu deyil, yazmışsan. Bu dastanların bir qismi Əsli Kərəm, Tahir Zöhrə, Qərib Şahsənim, Koroğlu müəyyən variantlar halında Anadolu, Türkmən, Özbək, folklor areallarında da yayılmışdır. Konkret bir aşığın repertuarında ən yüksək göstərici isə 45-50 arasındadır. Bu göstərici əsasən indiki İran ərazisindəki Azərbaycan aşıqlarına məxsusdur. Belə ki, Təbriz, Qaradağ, Zəncan, Urmi aşıqları 50-yə qədər dastan bilirlər. Qafqazda məskun olan Borçalı aşıqları 30-35, Gəncəbasar aşıqları 25-30, Şirvan aşıqları 20-22 dastan yükünə malikdir. Regional dastan göstərisi Şirvan, Borçalı və Göyçə aşıqların repertuarında 15-20% daha çox müşahidə olunur. Müxtəlif aşıq repertuarının ümumi mənzərəsi göstərir ki, yayılma miqyasına və işləklik dərəcəsinə görə əsas aparıcı mətnlər ortaçağ dastanlarıdır. Koroğlu, Qurbani, Abbas Gülgəz, Aşıq Qərib, Xəstə Qasım, Əsli Kərəm, Tahir Zöhrə, Novruz Qəndab, Şah İsmail Gülzar və s. Aşıq ənənəsinə görə sərbəst müstəqil aşıqlıq statusuna sahib olmaq üçün iddiaçının, yəni şagirdin Abbas Gülgəz dastanını tam şəkildə bilməsi və ustad qarşısında bütün dastançılıq qayda qanunları ilə söyləyərək xeyir-dua alması mühüm şərtlərdən biridir. Buranı tərcümə eləmişəm. Bütövlükdə Azərbaycan aşıqları içərisində süjet zənginliyinə, struktur mükəmməlliyinə və poetik dolğunluğuna görə əvəzi olmayan bu dastanda təkcə 200-dən yuxarı aşıq şeiri var. Bir dastanın içində 200-dən yuxarı aşıq şeiri var. Bəzi variantlara görə, hətta məsələn, cənubdakı aşıqlarda 300-dən çoxdur. Mən təqribən götürürəm. Comme c'est indiqué, cette épopée contient 200 poèmes d'Aşıq. Donc un apprenti doit savoir le réciter par cœur devant les maîtres pour pouvoir obtenir ce titre d'Aşıq. Monsieur Gassemler a rajouté qu'en Iran, par exemple, Abbas Gülgəz, la version qui est racontée en Iran, peut contenir 300 poèmes. Burada da sadədən mürəkkəbə doğru təqribən bir 60-a qədər şeir şəklindən, janrından istifadə olunur. Və ona uyğun da musiqilər var. 60 styles de poèmes sont utilisés dans cette épopée et les musiques doivent correspondre à ce style de poème. Donc c'est assez compliqué et riche techniquement. Ona görə də aşıqlar öz şagirdlərini sərbəst aşıqlığa buraxanda dövlət imtahanını bu dastandan götürürlər. Bunu bütöv başdan danışdırırlar axıra kimi. Donc c'est pour ça que les maîtres, quand ils veulent
libérer leur apprenti et dire que voilà, à partir d'aujourd'hui, il est considéré comme aşık. L'examen, il a dit l'examen d'État, mais comme les bacs, c'est à Abbas Gülgaz. Il doit Orada- pouvoir réciter par cœur tout comme il faut. Hər gün 2 saat olmaqla danışırlar. Bu 20 gün çəkir. Donc, Her gün 2 saat. si on raconte cette épopée pendant 2 heures, ça peut durer 20 jours. Donc 2 jours, les soirées seulement, ça se fait dans la soirée, 2 heures pendant 20 jours. Ona görə də aşıqlar deyirlər ki, aşıqlığın padşahı Abbasdır. C'est pour ça Yəni que- Abbas c'est Tufarqandır, pour ça Təbriz qu'il y a- Qaradağ aşığıdır. C'est pour ça qu'il y a une phrase entre les aşıks qui dit Abbas est le roi des aşıks. En fait, ils veulent dire Abbas et Gülgaz. Épopée Abbas et Gülgaz est le roi de l'art d'aşık. Abbas Tufarqanlının haqq aşıqlığını sübut üçün istifadə olunan şeirlər, buradakı təsəvvüf simvolikası, bütün sistem boyu davam edən aşığın bilgisi və İslami xüsusən bilgilər, zəngin təsəvvüf bilgiləri, Quran ayə və surələri, hədisləri, İslam böyükləri ilə bağlı məlumatlar bu dastanın içərisində çox geniş yer alıb. Yəni Quand bunu on bilən dit connaissance, on veut dire connaissance de l'islam, connaissance des grands penseurs musulmans sur la culture soufie, les explications de Coran, ayat, etc. Donc un aşık doit avoir une connaissance profonde aussi de l'islam, parce que c'est une épopée sur l'amour divin. Yəni bu dastan bir növ bir ensiklopedik məlumat kimidir. Burada bütün şeir şəkilləri var, bütün musiqilər var, bütün təsəvvüf bilgiləri var, simvolikalar var. Bir ensiklopedik bilgilər toplusu kimidir dastan. C'est comme un recueil de connaissances encyclopédiques, si j'ose le dire, parce qu'il y a déjà 60 styles de poèmes, les mélodies qui vont avec, toutes, à part de cet aspect technique, il y a aussi connaissance de la religion. Bu dastanı bilən aşıq təqribən 1000-1500 kilometr məsafə boyunca şərq arealında rahatlıqla məclislər apara bilibdir. Un 1500. aşık qui connaissait bien Abbas et Gülgaz pouvait participer dans les fêtes, festivités, dans un aréal de 1000 à 1500 km. Donc il était accepté comme autorité dans cet aréal. Bir növ sənətin açarı kimi olub. Donc Abbas et Gülgaz est une clé de l'art aşık. Aşıq repertuarı özündə 600-700, bəzən də 1000-ə yaxın şeir cəmləşdirə bilir. Əlbəttə bunların əksəriyyəti dastan şeirləridir, amma sıradan başqa şeirlər də ola bilir. Təbrizli aşıq Əziz Şahnazi 1000-dən çox şeiri hafizəsində gəzdirirdi. Mən 20 il təqribən öncə onu görmüşdüm. İndi yaşayan Tovuzda aşıq Mahmud Məmmədov repertuarında yenə də 1000-ə yaxın şeir gəzdirir və 700-dən çox şeir var. Bu baxımdan indi sağ olan və çox böyük ustad olan Ədalət Nəsibovun repertuarı unikal hadisə sayıla bilər. O 3000-dən çox şeir bilir. Adalet Nasibov, qui est un aşık qui contemporain, il a une mémoire phénoménale, il sait réciter par cœur 3000 poèmes. Donc c'est un grand stade. Ouais. Fenomenal bir hafizə C'est un grand yaddaş stade en Azerbaïdjan. olmalıdır. Klassik standarta görə aşıq repertuarının söz ehtiyatı aşığa bir neçə gün, hətta bir həftə məclis aparmaq imkanı verə bilər, gücündə olmadı. Yəni bu bəzən bir həftə, 7 gün, 7 gecə məclis aparıb, nə qədər şeir və dastan bilməlidir ki, o günləri yola verə bilsin. Donc, comme indiqué selon la tradition, le répertoire d'un aşık doit lui permettre de mener une fête pendant plusieurs jours, jusqu'à 7 jours. Donc, il doit avoir en sa mémoire vif, comme on dit, courte, les poèmes. Aşıqlar əsasən toy məclisində oxuyurlar və dastanları söyləyirlər. Bildim, yekunlaşdırıram. Toy məclisində söyləyirlər. Yəni,
bir toy məclisidir və toy içində söylənən dastanın özünün içərisində bir toy var. Une petite Yəni toy içində explication toydur. concernant ce dernier. Dans les fêtes de mariage, les aşık racontent normalement les épopées qui finissent bien. Et avec un fête de mariage dans l'épopée. Donc ça s'appelle fête dans le fête. Donc il doit avoir dans cette fête de mariage, quand il raconte cette épopée, ça doit finir par une fête. Donc le mariage des amoureux. Bu məsələlər yazılıb və vaxtımız azdır, amma bir məsələnin üzərində durmaq istəyirəm. Bugün dastanların və aşıq məclislərinin qorunması üçün klassik ənənə yetərli deyil. Daha uyğun variantlara keçirilməlidir. Məsələn, görürsünüz ki, Avropada artıq o sənətkarlar yoxa çıxmış kimidir. Truverlər, trubadurlar ya ayetlər, rapsodlar. Amma şərqdə nisbətən qorunur. Bununla belə yeni variantlar keçməlidir. Məsələn, dastan teatrları qurulmalıdır. Yəni, sadə toylarda buna az yer verilir artıq. Ona görə də dövlət səviyyəsində dastan teatrları qurulmalıdır və dastan teatrlarında bu dastanlar səhnələşdirilməlidir. Bu istiqamətdə Azərbaycan dövləti müəyyən işlər aparır, beynəlxalq festivallar keçirilir. Donc tout simplement pour finir, conclure, donc c'est vrai que la tradition est conservée, mais il y a un petit risque que ça disparaisse parce que maintenant dans les fêtes de mariage, surtout dans les milieux urbains, cette tradition d'ashig n'est pas beaucoup respectée. Donc c'est pour ça que la fédération, l'union des ashig, la fédération des ashig a proposé que des théâtres d'épopée soient créés pour conserver cette tradition riche. Et l'État et le ministère de la Culture nous soutiennent dans cette initiative. Mən bu istiqamətdə Aşıqlar Birliyinin rəhbərliyi kimi Sənubər xanım da orada mənlə bir yerdə çalışır, işlər aparıram. Dastan teatrı ortaya gəlib və dastanlar teatrlaşdırılandan sonra sizin hamınızı ora dəvət edəcəm. On travaille ensemble avec Madame Barirova dans cette union des Ashig et une fois que ce théâtre d'Ashig est créé, je vous inviterai tous pour voir un théâtre, une pièce de théâtre Ashig à Bakou. Oku merci.